Salam kanalımızın dəyərli izləyiciləri, bugün yeni bir mənzil sizlərinin qarşısındayım. Gördüyünüz kimi dəyərli izləyicilərimiz, mənzilimiz haqqında bir qədər. Xahiş olunur, videomuzu bəyənib kanala abunə olmağı unutmayın. Mənzilimiz harada yerləşir? Mənzilimiz yerləşir Yeni Yasamalda Dadaş Bünyadzadə küçəsində Rahat Marketin arxasında 12 mərtəbəli bir bloklu binanın 5-ci mərtəbəsində ümumi sahəsi 58 kvadrat metrdən ibarət olan mənzili sizlərə çəkib təqdim edirəm. Dəyərli izləyicilərimiz, gördüyünüz kimi bura bizim əsas mənzilimizin giriş qapı hissəsidir. Əsas giriş qapı hissəsinə bu şəkildə daxil oluruq. Belə bir dəhliz xol hissəsi bizi qarşıladı. Məndən burada sol tərəfdə gördüyünüz kimi belə bir otaq yəni var, boş otaqdır. Rahatçılıqla qardrob kimi də düzəldib istifadə edə bilərsiniz. Bura mənzilimizin sanitar qovşağı sanuzeli bir yerdədir. Bura yataq otağıdır. Bura isə qonaq otağından ibarətdir. Mənzilimizin mətbəx hissəsi eyvanda düzəldilmişdir. Mən indi hal-hazırda dəhliz xol hissəsində olduğuma görə birbaşa sizi təqdimata, yəni dəhliz xol hissəsini təqdimata elədim. İndi isə keçək mənzilimizin sanitar qovşağı sanuzeli. Gördüyünüz kimi dəyərli izləyicilərimiz, bura bizim sanitar qovşağı sanuzelimiz bir yerdədir. Burada da gördüğünüz kimi rahatçılıqla bütün aksesuarlar hamısı yerləşdirilmişdir. Geniş ölçüyə malik bizim sanitar qovşağı sanuzelimiz var. Qapılarımız ağ qapılardır. Bahalı ruçkalardan istifadə olunmuşdur təmiz zamanı. Və gördüyünüz kimi aboylar hamısı, yəni bahalı aboylardan istifadə olunmuşdur. Mənzilimizin parketi, yəni polu laminatdan ibarətdir. Laminat da bildiyiniz kimi... Yəni, poluşa istehsalıdır, çox qəşək və rəngə uyğun, aboy rənginə uyğun bizim laminatımızda istifadə olunmuşdur. Burası isə dəyərli izləyicilərim, gördüyünüz kimi mənzilimizin yataq otağıdır. Mən sizə çəkib yataq otağını təqdim edirəm. Burada da gördüyünüz kimi rahatçılıqla bütün aksesuarlar hamısı yerləşdirilmişdir. Bura bizim mənzilimizin yataq otağıdır. Yataq otağı 14-15 kvadrat metrdən ibarətdir. Pərdəsi, çıl-çırağı, gizli işıqları, yəni hər bir şey var. Mənzilimizin istilik sistemi kombidir. Gördüyünüz kimi ataplenalar hamısı yerləşdirilib, hazır vəziyyətə gətirilmişdir. Buyurub, baxa bilərsiniz, dəyərli izləyicilərimiz. Mənzilimizin demək, yataq otağından da eyvana çıxışımız mövcuddur və qonaq otağından da eyvana çıxışımız mövcuddur. Bura bizim mənzilimizin gördüyünüz kimi dəyərli izləyicilərim qonaq otağından ibarətdir. Qonaq otağı da 24-25 kvadrat metrdən ibarətdir. Burada da gördüyünüz kimi bütün demək aksesuarlar hamısı yerləşdirilmişdir. Yəni pərdəsi, çıl-çırağı, belə gizli işıqları buyurub baxa bilərsiniz. Mənzilimizin genişliyinə baxın dəyərli izləyicilər alıb kirayə də verə bilərsiniz. Rahatçılıqla özünüzdə yaşaya bilərsiniz. Buyurub baxa bilərsiniz, dəyərli izləyicilərimiz. Mən indi buradan dediyim kimi, burada da istilik sistemi ataplenalarımız burada da yerləşdirilmişdir. Burada da gördüyünüz kimi kondisioner üçün yerdə var. Yəni alan şəxs özü kondisionerində rahatçılıqla yerləşdirə bilər. Mən buradan indi birbaşa çıxıram dəhliz xol hissəsinə. Dəhliz xol hissəsinin mətbəxi və əlavə olaraq eyvanımızı sizlərə çəkib təqdim eləyirəm, dəyərli izləyicilərimiz. Burada gördüyünüz kimi dəyərli izləyicilərimiz bizim eyvan hissəmizdir. Eyvanda birbaşa mətbəximiz yerləşdirilmişdir. Burada da gördüyünüz kimi komb aparatı yerləşdirilib hazır vəziyyətdədir. Burada da gördüyünüz kimi demək paltar yuyan maşını belə kuna meybeli belə düzəldilmişdir. Burada xaladenlikimiz və bu belə geniş bizim eyvanımız mövcuddur. Haradasa belə deyək ki, biz 8 metrdən ibarətdir. Yəni, rahatçılıqla burada həm mətbəx otağı, həm də belə eyvan kimi də istifadə edə bilərsiniz. Yəni, çox rahatçılıqla, yəni geniş və rahat bizim mətbəx otağımız var. Burada gördüyünüz kimi dəyərli izləyicilərimiz bizim mənzilimizin baxış hissəsidir. Buyurub, baxa bilərsiniz. Burada gördüyünüz kimi birbaşa Lens House-un yanına çıxışımız mövcuddur. Burada isə bizdə dediyim kimi bu tərəfdə təzə yol deyilən yerdir.
Ətrafında 194, 211, 77 marşrutlar hərəkət etməkdədir şəhərin istənilən istiqamətinə. Buyurub baxa bilərsiniz. Dəyərlilər, mənzilimiz gün görən mənzildir, işıqlı mənzildir və geniş mənzildən ibarətdir. Alan şəxs alıb rahatçılıqla mənzili kiraya da verə bilər, özü üçün istifadə də edə bilər. Əlavə nə sual yaranarsa dəyərli izləyicilərimiz, ekranda gördüyünüz nömrələrə buyurun müraciət edə bilərsiniz. Mənzil haqqında nə sualınız yaranarsa müraciət edə bilərsiniz. Dəyərli izləyicilərimiz, ümumi mən məlumat verim. Mənzilimiz yerləşir Yeni Yasamalda, Dadaş Binət Sadə küçəsində. Demək, 12 mərtəbəli binanın 5-ci mərtəbəsində qaz düşük təminatı daimi olan internet sistemi problemsiz. Qazlı, qubçalı, bir otaqdan iki otağa düzəlmə, ümumi sahəsi 58 kvadrat metrdən olan mənzili sizlərə çəkib təqdim elədim. Ətrafında, yəni həyəti uşaq oynamaq üçün yeri var, maşın saxlamaq üçün ərazisi var. Yəni rahatçılıqla mənzildə yəni heç bir sıxıcı bir şey yoxdur. Yəni buyurun müraciət edə bilərsiniz. İndi isə sağ olun, yeni bir mənzildə görüşənə qədər.